Əlimdə gördüyünüz məhsul nə üçündür? Dərinizi dərhal ağartmaq, tonunu bərabərləşdirmək və günəşdən qorumaq. Tərkibində SPF 15 var, dərini ultrabənövşəyi və hətta mavi işıqdan belə qoruyur. Və xanımlar, əlimin üzərində gördüyünüz kimi dərinin rəngini bir ton açır və matlaşdırır. Tərkibindəki C vitamini sayəsində piqmentasiya ilə mübarizə aparır və kollagen sintezini stimullaşdırır. Oksigeni dərinin dərin qatlarına çatdırır. Bu krem xanımlar tərəfindən çox bəyənilir. Çünki həm gündüz kremi kimi, həm günəş qoruyucu kimi, həm də makiyaj altı baza kimi istifadə edirlər. Krem kimlər üçündür? Üzündə piqment ləkələri olan xanımlar, dərisi solğun rəng olan xanımlar və daha təravətli görünmək istəyənlər üçün əla seçimdir. Və əlimin üzərində gördüyünüz kimi məhsulun yüngül tonal effekti də var. Tonal kremi sevməyən xanımlar bu kremi sevə-sevə istifadə edirlər. Qeyd edim ki, bu seriya sırf ləkələri açmaq üçün istifadə olunan seriyadır.